Kürdəmirdə bədbəxt hadisə baş verib, sürücü öz avtomobilinin altında qalaraq dünyasını dəyişib. Hadisə Bakı-Qazax yolunun 185-ci kilometrliyində rayonun Çöhranlı kəndindən keçən hissəsində qeydə alınıb. Sürücü 42 yaşlı Astara rayon sakini Bayramov İlham Nailoğlu Mercedes markalı iri tutumlu yük maşınını yolun kənarında saxlayaraq təkərini təmir etmək istəyib. Bu zaman maşına quraşdırıcı qaldırıcı kran açılıb və sürücü avtomaşının altında qalaraq dünyasını dəyişib. Yük maşının altında sıxılıb qalmış sürücünün meydi qəza xilas etmə bölməsinin əməkdaşları tərəfindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Vahid Fəxri, Spoiz, Kürdəmir.